Bunu da bütün Azərbaycan demək olar ki, mənim olduğum hər yerlərdə bilirlər ki, mən hər gün ustadımdan bir-iki kəlmə söz, bir misal neysə danışmaq istəyirəm və başqa çıxış yolum da yoxdur. Çünki o qədər böyük şəxsiyyət idi ki, həyatın hər sahəsində onun dediyi sözlər rastımıza çıxır və köməyimizi, dadımızı yetir. Bir günləri söz vaxtına çəkər, Məhrəm ayı gəndə dekabr ayına düşmüşdü, qış fəsli idi. Ustadımla maşında dalaq əydirdim, bir təzə mərsiyə yazmışdım. Gedəcək məclisi cananə Hüseyn ibn Əli, zinət üçün boyanır qanı Hüseyn ibn Əli. Çox xoşuna gəlmişdi. Dalaq əydəndə maşında təriflədi biraz məni. Dedi sənə bir dənə biz vagirə deyirik də onun təkrarlanan beytinə. Vagirə verim, inşallah haçan tebin imkan versə sənə, qüdrətin çatsa yazarsan. Belə bir vagirə verdi mənə ki, Əkbərin dərdini öz madəri Leyla getirər. Ona nə dağ edər tab, nə də səhra getirər. Sözün açıq ustad mənə bu beyti deyəndə mən fərz elədim, elə gedib oturub yazacağım. Amma düz 6 ildən sonra qələmin qüdrəti çatdı ki, ustadım çoxdan dünyasını dəyişmişdi. Mən bu vagirəni yaza bildim. Deyim, buyurun hacı. Əkbərin dərdini öz madəri Leyla götürər. Ona nə dağı qılar tab, nə də səhra götürər. Dağı üz versə bu qəm, zərrələnib tupraq olar. Dağı üz versə bu qəm, zərrələnib tupraq olar. Qəlbi səhraya düşərsə, üzərində dağ olar. Xanimani dili viranəyi Leyla dağlar. Xanimani dili viranəyi Leyla dağlar. Ondakı nəşi Əli Əkbəri Mövla getirər. Bəzi rəvayətlərimizdə var ki, İmam Hüseyn əleyhissalam Əli Əkbərin hələ soymamış cismini, cəsədini meydandan çıxartıb Leyla xanıma təqdim elədi. İnşallah bu alimlərin işidir, mən şeirimi oxuyayım. Bəzilər bu hədisləri inkar edirlər. Oxşiyar zülfü pərişanın Əli Əkbərinin, oxşiyar zülfü pərişanın Əli Əkbərinin, göz yaşıyla yaralı qanın Əli Əkbərinin, canı qalmaz ağa Leylanın Əli Əkbərinin, cismi sətparəsini xeyməyəcən ta getirər. Cismi sətparəsini xeyməyəcən ta getirər. Basar ağuşinə Leyla o təni bicanı. Basar ağuşinə Leyla o təni bicanı. Dərdi ta həşrə kimi mecnun edər Leylanı. Çağırar şibhi peyəmbər yasına Zəhranı. Əl-Xuda dərgəhinə Həzrəti Zəhra getirər. Allah Allah, bu necə dərdi qəmi üzmadır. Bu necə eşqüdü ya Rəb, bu nə cür qovğadır. Bu nə Əkbərdir Xudaya, bu necə Leyladır. Hansı aşiq bu qədər dərdi Xudaya getirər. Salmadı meylini ümid ilə bu dünyaya. Salmadı meylini ümid ilə bu dünyaya. Ağladı Əkbər üçün, Nuhə dedi Leylaya. Nariya köşdü Hacı Mail əgər üqbaya. Bu sözü həşrə kimi ömrünə məna getirər. Əkbərin dərdini öz madəri Leyla getirər. Ona nə dağ edər tab, nə də səhra getirər. Ona nə dağ edər tab, nə də səhra getirər.